Bəli, çox əziz və dəyərli izləyicilərimiz, biz Adəm qardaşımızgildəyik. O Adəm ki, öz canını vətənimiz uğrunda fəda etdi, şəhidlik zirvəsinə ucaldı. Anası Akif ananın yanındayıq. Dostlar, bax, bu gördüyünüz balaca evdən böyük qəhrəman çıxıb. Anamız bu evdə böyüdüb onu. Yəni ki, buradan yola salıb döyüşə. Məhz anamız da istəyir ki, bu məhəllədən çıxmasın. Çünki buraya kirayə də işdiyimizə görə. Bəli, kirayədə yaşayıram. Artıq 2002-ci ildə mən kirayədə yaşayıram. Adəm 2 yaşı var idi. Həmişə də bu küçədə qalmışsınız. Bəli, həmişə də bu məhəllədə qalmışıq. Adəm burada məktəbə gedib, burada idmanla məşğul olub. İdman zalı var burada. Musiqi ilə məşğul olub da. Rəqsə gedib də burada. Yəni, Adəm çox fəal uşaq olub. Bütün İstedadlı uşaq olub. Adəmin uşaqlığı, xatirələri məhz bu küçədədir. Anamız da istəyir ki, bu küçədə aldığı torpaqdan ev tikdirsin. Təbii ki, anamızın gücü çatmır, dostlar. İnşallah mən çəkib göstərəcəm sizə. Biz çox istəyərik ki, ana israr etdirir ki, çəkmə, amma mənim öz ürəyimdən gəlir ki, çəkək, yaxşı qardaşlar, gözəl insanlar, anamıza dəstək olaq. Məhz övladının böyüdüyü bu küçədən anamız çıxmasın. Çünki ana çıxa bilər, şəhərə də gedə bilər, başqa yerlərə də, amma məhz istəyir ki, bu kirayə yaşadığı evdən çıxardacaqlar, deyirlər ki, çıxın. Ona görə də Deyirlər ki, artıq 3 ildir hörmət elədiyimizi eləmişik. Çıxın, mən də düzü həm gücüm çatmır, pul verib almışam torpağı, biraz da eləmişəm. Ancaq ki, artıq pul gücüm çatmır. Bu məhlədən də getmək mən ölməyim deməkdir. canım. Çünki İnşallah qeyrətli qardaşlarımız qoymaz, siz çıxasız burada. inşallah, çünki bu məhlədə hər nöqtəsində Adəmin bir xatirəsi var. Qapını açıb mən çölə çıxanda Adəmi görürəm bu küçədə, hər tərəfdə. Dostlar, doğrudan da and olsun Allaha ki, bura çox, necə deyimi, çox səliqəsiz, çox köhnə bir evdir. Yəni, ana içərini şəhidin şəkilləri ilə bəzəyib. Yəni, burada necə deyərlər, şərait yoxdur belə. Yəni ana normal yaşamaq üçün şərait yoxdur. Hətta mən görüntülər verəcəm inşallah. Yağış yağanda evin içini sel su basmış imiş də. Yəni gördüyünüz hər bir şey sel suyunun, yağışın altındaymış. Qardaşımız gəlin kirayə qaldığı ev və bu həmin küçə. Bir gün bu balaca fidanlar kimi şəhid qardaşımız da bax burada oynayıb, yürüyüb anamızın bu küçədən çıxmamaq səbəbi budur. Gənclər parkda Heydər Əliyev adına parkda. Adəmin bütün xatirələri bu parkdadır. Bütün xatirələri. Əsgər gələndə evdə oturub söhbət edirdik. Dedim, amma Allah mənə elə bir imkan versin ki, mən bu parkı təmir eləmək imkanı versin Allah Təala mənə. Yəni, bu parkı çox sevirdi Adəm. Mən hər dəfə o parkı görəndə bütün uşaqlığı orada keçib. Bütün uşaqlığı. Şəhidimizin böyüdüyü küçə, oynadığı küçə. Bax, burada şəhidimizin evi tikiləcək inşallah. Anamızın bacardığı bu qədər olub, davam edə bilmir dostlar. Çox əziz və dəyərli izləyicilərimiz, anamızın fikrini yəqin ki, başa düşdünüz. Anamızın, bax burada qurduğu şəhid bulağının yanında da özünün öz pulu ilə aldığı həyətdir. Baxın, evi tikib, yarımçıq qalıb. Məhz anamızın arzusudur ki, bu ev tikilə hər səhər dura oğlunun bulağını təmizləyə, o bulağa xidmət edə və oğlunun yarım qalan arzularını bu evdə tamamlaya. Dəstək olaq anamıza çox xahiş edirəm. Mərtəbə edeyim da, yəni 6 elə belə qalacaq ki, yuxarıdan. O da birinci mərtəbə elədim, hördüm, qalan qaldı. Da, üstü. Yəni kirayə götür, şey kredit götürüb eləmişəm o da. O da indi ancaq elə kredit ödəyirəm. Dostlar, görürsünüz, tam daşlar da bitib, nə görülüb bu qədər. Hətta taxtamızı anamızın burada olan taxtalarını, daşlarını, müəyyən avadanlıqlar da oğurlayıblar buradan. Tikinti üçün nəzərdə tutulmuş əşyalar da oğurlayıblar. Cəmaət gəldi, valla indi gedim kimin yaxasından yapışım ki, sən oğurlamsan. Yoldu da, açıqdır, hər tərəf açıqdır. Yəni, icraya da müraciət elədim, mən müraciət eləmişəm ki, yəni oğurlanır da buradan hər şey. Ancaq gücünüz də bura qədər getdi. Gücüm də bura qədər çatdı. Cananım, başına dönərəm. İnşallah ki, Azərbaycanımızın çox dəyərli qardaşları, dəyərli olanları bu yarımçıq qalan şəhid evini tikərlər və şəhidimizin otaq muzeyi, ev muzeyi olacaq bura inşallah dostlar. Qalsın, heç nə.
dostları eşidirsiniz. Anam deyir ki, bir dənə otaq məsul eləsinlər. Bircə dənə otaq eləsinlər ki, Adəmi mən oradan şəkillərin götürüm, gəlib burada yaşayım. Yəni evin yiyəsi də deyir ki, çıx evdən, artıq 3 il oturmusan, çıx evdən. Dostlar, deməli anamızın arzusu odur ki, bir otaq olsa belə hazır olsun ki, Adəmin şəkillərini, bayraqlarını, bütün əşyalarını o evə yığsın, ev muzeyi eləsin. Çox xahiş edirəm, dəstək olaq, kömək olaq anamıza.